Bak, Fars klubu üçün çətin olacaq, çünki Ukrayna komandası niyyətində çox güclü boxçular çıxış edirlər. Belə ki, hətta Olimpiyalarının qalibləri, Olimpiya çempionları Aleksandr Usik, Vyacheslav Lomachenko kimi boxçular komanda niyyətinə cəlb olunublar. Dünən Sərhədçi İdman Olimpiya Mərkəzində hər iki komandanın boksçularının və məşqçilərinin iştirakı ilə mətbuat konferansı keçirildi. Və mətbuat konferansında da Rusiya komandasının məşqçisi ilə qeyd etdi ki, əgər play-off mərhələsində Bakfars Ukrayna komandası ilə yüz-yüzə gəlsə, bu Bakfars üçün çətin olacaq. Həqiqətən də B qrupunda güclü komandalar mübarizə aparır B qrupunda. Çox gərgin rəqabət yaşanır. Belə ki, ilk olaraq 54 kg çəki dərəcəsində gücünü sınayan Rusiyalı boksçu Vyacheslav Tashkarakov ringə dəvət olunur. Ekranlarınızda Vyacheslav Tashkarakov'u görürsünüz. Onun rəqibi Elvin Mamishzada olacaq. Bu dünya boks seriyasında debüt edəcək Mamishzada. Mamishzada Avropa çempionatının gümüş mükafatçısı. 2010-cu ildə Rusiyanın paytaxtı Moskvada keçirilən Avropa çempionatında Mamishzada gümüş mükafata layiq görüldü. Yalnız finalda İrlandiya boksçusu Paddy Barnes'a uduzdu. Lakin həmin yarışda bir çox güclü idmançıları mübarizədən kənarlaşdırdı. Hətta Rusiya komandasının liderlərinin olan Dayı Dayı Repetiyanı da məlub etdi. Və Elvin Mamishzada indi ringə gəlir. Sumqayıt boks məktəbinin yetirməsidir Elvin Mamishzada. Onun şəxsi məşqçisi Brusar Zayevdir. Elvin Mamishzada. Olimpiya oyunlarında da iştirak etdi Londonda, Bakıda keçirilən dünya çempionatında 4-1 finala vəsiyə qazanmaqla Olimpiya oyunlarına lisensiya qazandı. Lakin Olimpiyada da ilk görüşdə çox güclü rəqiblə Olimpiya oyunlarının gələcək gümüş mükafatçısı Tuksogot Nayanbayarla qarşılaşdı və həmin döyüşdə xal hesabı ilə Nayanbayara məğlub oldu. Nayanbayar isə irəliyərək finala kimi vəsiyə qazandı, yalnız finalda uduzdu və gümüş medalın sahibi oldu. Elvin Mamishzada vaxtı 2009-cu ildə Polşada keçirilən gənc arasında Avropa birinciliyinin də qalibi olub və həmin yarışın ən yaxşı, ən texnikalı boksçusu üçün ayrılmış mükafata da sahib olmuşdu əmirlimiz. Lakin dünya boks seriyasında ilk döyüşüdür bu Elvinin. Əlbəttə WSB liqası bir qədər fərqli yarışdır və ümid edək ki, Elvin Mamishzada bu gün Tashkarakovla döyüşdə özünü yaxşı tərəfdən göstərməyə bacaracaq. Ümumiyyətlə, bu idmançılar hələ ki, beynəlxalq yarışlarda üzə gəlməyiblər. Mikola Karakulov, Ukraynalı referi ring hakimidir. Digər hakimlər isə birinci hakim Rene Just Slovakiyadan, ikinci hakim Xeyra Sidi Yakub Əlcəzardan və üçüncü hakim Dente de Castro Filipinlədir. Elvinə bu döyüşdə uğurlar arzulayırıq. Bir daha təhk edirəm, dünya boks seriyası ilə Olimpiya boks arasında çox böyük fərq var, yəni tamamilə fərqli bir yarış da demək olar buna. Ancaq buna baxmayaraq, inanmaq istəyirik ki, bu gün Elvin Mamishzada WSB liqasındakı debüt uğurlu alınacaq boksçumuzun və o ilk görüşdə Rusiyalı Vyacheslav Tashkarakova qalib gələ biləcək. Beləliklə, döyüş başlaması üzrədir və referi ilk olaraq qısaca qaydalar haqqında
idmançılara məlumat verir. Elvin Mamishzadə və Vyacheslav Tashkarakov arasında olan döyüşü izləyəcəyik. Bildiyiniz kimi 5 raund ərzində keçilir Dünya Boks seriyasının döyüşləri və hər raund 3 dəqiqə davam edir. Döyüş başladı. Çəkisi 54 kq olan idmançıların görüşünü izləyirik. Elvin Mamishzadə qeyd etdim ki, Olimpiya boksunda 52 kq çəki dərəcəsində çıxış edir. Olimpiya boksunda çəkilər bir qədər fərqlidir. Orada ən yüngül çəki dərəcəsi 49 kq-dır. Daha sonra 52 kq çəki dərəcəsidir. Və 52 kq-dan sonra isə 56 kq çəki dərəcəsində idmançılar güclərini sınayırlar. Hələ ki, Elvin Mamishzadə məsafədə döyüşməyə üstünlük verir. Rəqibin onun üzərinə gəlməsini gözləyir və onu əks zərbələrlə qarşılamağa çalışır. Tashkarakov isə iki əli ilə üzünü qoruyur və indi sol əli çox yaxşı çəpəki zərbəsi qeyd alındı Mamishzadənin. 52 kq çəki dərəcəsində Azərbaycan çempionatında çıxışı gözlənilir Elvin Mamishzadən, lakin Elvin hərbi xidmətdə idi neçə vaxtı ki və bu səbəbdən o ölkə çempionatında çıxış edə bilmədi. 52 kq çəki dərəcəsində Tural Əhmədov Azərbaycan çempionatına layiq görüldü. Elvin Mamishzadə isə Dünya Boks seriyasında Bakfars klubunun heyətində məşqlər edirdi və burada sparing döyüşlərində məşq toplanışlarında iştirak etdi. Amma bir daha qeyd edim ki, Elvin indi müdafiədə bir qədər səhvə yol verdi və rəqib idmançının 2 demək olar ki, dəqiq zərbəsi qeyd alındı. Bir qədər müdafiəni də düzgün qurmağa çalışmalıdır Elvin. Aşağıdan rəqibin çənəsinə doğru indi zərbə vurdu. Bir daha xatladım ki, hərbi xidmətdə olduğundan ola bilsin ki, müəyyən qədər formasından uzaq ola bilər bu idmançı. Çünki xeyli vaxt idi ki, istədiyi kimi məşq edə bilmirdi. Lakin hər halda ümid edirik ki, Azərbaycan boksçusu üçün bu döyüş heç də çətin keçməyəcək və o Vyacheslav Tashkarakov üzərində qələbə qazana biləcək. Hazırda boks üzrə milli komandamız isə Qazaxıstanda təlim məşq toplanışındadır. Baş məşqçi Vladimir Zolotaryov və məşqçi Nərman Abdullayevin rəhbərliyi altında boksçularımız Qazaxıstanda Qazaxıstan, Özbəkistan və Ukrayna komandaları ilə birgə təlim məşq toplanışındadırlar və orada beynəlxalq turnir də start götürəcək. 13-də Fevralın 13-də 4 ölkənin idmançılarının iştirakı ilə beynəlxalq turnir keçiriləcək. Azərbaycan çempionatında özünü yaxşı tərəfdən göstərən idmançılar məhz təlim məşq toplanışına dəvət olunublar. Qeydim ki, 52 kq çəki dərəcəsində komandamızın heyətində həmin təlim məşq toplanışında Tural Əhmədov və Əbdürrəhman Şirinov iştirak edir. İndi yaxşı zərbələr qeyd alındı raundun sonlarında Elvin Mamishzadənin və ilk raund başa çatır. Birinci raund yekunlaşır və biz ilk raunddan fragmentləri izləyirik. Yalnız birinci hakim Rənəcas qələbəni ilk raundda üstünlüyü rəqib idmançıya verib. Tashkarakova, digər iki hakim isə Əlcəzar və Filippindən olan hakimlər isə üstünlüyü Azərbaycan boksçusuna veriblər. Birinci raunddan sonra ümumi hesab 2-1 Mamishzadənin xeyrinədir və indi ikinci raund başlayır. 54 kq çəki dərəcəsində komandamızın heyətində Qayır Bekir Maxanov da var bu çəkidə, Məhəmməd Qurbanov da döyüşür. Kifayət qədər güclü idmançılar var, Elvin Mamishzadə də komandanın heyətinə bu mövsüm cəlb olundu bildiyiniz kimi. Fiziki cəhətdən ola bilsin ki, Elvin Mamishzadə 5 raund döyüşməkdə çətinlik çəksin, çünki əlbəttə o daim Olimpiya boksunda çıxış edib və orada 3 raund ərzində vuruşubdur.
Ona görə də belə də onun üçün 5 round döyüşmək çətin olardı. Vyacheslav Tashkarakova gəlincə bu idmançı Rusiya çempionatlarında da mükafatçılar sırasında olub. Yəni əslində Rusiyanın heç vaxt birinci nömrəsi olmayıb Rusiya milli komandasının. Ən yaxşı halda Rusiya komandasında mükafatçı Rusiya yığma komandasının heyətində ikinci, üçüncü nömrə kimi çıxış edib və Rusiya çempionatının mükafatçılar sırasına düşüb. Hətta vaxtilə yeniyetmələr arasında dünya birinciliyinin səhv etməmsə mükafatçısı da olub o. Elvin Mamishzada isə qeyd etdiyim kimi 2009-cu ildə gənc arasında Avropa çempionu olub. Eləcə də boksçumuz 2010-cu ildə böylə arasında kitə çempionatın qalib adını qazandı. Üzr istəyirəm, gümüş mükafatçısı oldu 2010-cu ildə böylə arasında kitə çempionatının da olimpiyalarının iştirakçısıdır. Sağ əlində yaxşı rəqibinə zərbə vurmağa imkan tapdı Elvin və çox hərəkət edir təbii ki, rəqibə məsafə saxlayaraq döyüşür və ringdə sağa-sola hərəkət etməklə vuruşmağa çalışır Elvin. Bunun üçün isə əlbəttə fiziki qüvvə yetərli olmalıdır, çünki müəyyən vaxtdan sonra idmançıda yorğunluq əmələ gəlir və indi yenidən müdafiə olunarkən rəqibinə yaxşı zərbələr vurmağa müvəffəq olur Elvin və Ukraynalı hakim Nikola Karakulov'a boksçuları ayırdı. Yenidən döyüş davam etdirilir. Bir də qeyd edim ki, texniki baxımdan sırf texnika cəhətdən Mamishzada bugün rəqibindən daha inamlı, daha yaxşı təsir bağışlayır. Amma ola bilsin ki, məhz fiziki cəhətdən o davam gətirə bilməmsin 5 round ərzində döyüşə. Məhz bu baxımdan Elvin üçün çətin ola bilər. Çünki bir də qeyd edim ki, o hərbi xidmətdə olub və yetərli qədər məşq etməyib. Təlim məşq toplanışlarında istənilən qədər olmayıb. Bu məhz Azərbaycan boksuna əngəl törədə bilər, amma sağ əlləndi. Yenə yaxşı çəpəki zərbə vurdu Elvin rəqibinə və artıq ikinci raundun son saniyələridir. İkinci raundu yekunlaşır. Baxa görə ikinci raundda hakimlərin qiymətləri necə olacaq? Hər 3 hakim ikinci raundda üstünlüyü Elvin Mamishzadaya verdi. Ümumi hesab 19-19, 20-18 və 20-18-dir. 2 raunddan sonra 2 hakim Elvin Mamishzadanın önündə olduğunu qeyd edib. Birinci hakimin qiymətlərinə əsasən 2 raunddan sonra bərabərlik var. Və indi 3-cü raund başlayır. 54 kq çəki dərəcəsində Vyacheslav Tashkarakov və Elvin Mamishzada arasında olan döyüş izləyirik. Baku Vice klubu hələ ki artıq üçüncü mövsümdür ki Dünya Boks seriyasında WSB Ligasında mübarizə aparır, amma hələ ki komandamız təəssüf ki finala kimi rəlləyə bilməyib, yarın finalda rəqiblərinə uduzub, birinci mövsümdə yarışın gələcək qalibi Paris United-ə uduzdu komandamız, ötən mövsümdə isə yenə də yarışın gələcək qalibi İtalyan Milan Thunder klubuna döyüşdən Bakvart məlub ayrıldı. Görək bu mövsüm necə olacaq, bir daha təkə edirəm, bizim qrupda, A qrupunda o qədər də yalnız Meksika komandasını istisna etmək olar. Meksika komandası çox yaxşı boksçulara malikdir, güclü heyətə malikdir, digər komandalar isə Rusiyanın da əslində A qrupun favoritlərindən hesab olunurdu. Sadəcə Rusiya komandası maddi sıxıntıya görə, maddi problemlərə görə istənilən səviyyədə çıxış edə bilmədi və bir çox güclü boksçular Rusiya komandasının heyətini tərk etdilər. Əsasən A qrupunda Meksika çox güclü komanda hesab olunur. B qrupunda isə bir daha təkrar edirəm, çox güclü rəqabət var və B qrupunda 4 təxminən eyni səviyyəli güclü komanda yarışır. Qazaxıstan komandası düzdür, digərlərindən seçilir. Aslan Arlansın heyətində yenə də ən güclü boksçular yer alır. Bundan başqa biz A qrupunda İtaliyanın Thunder, Britaniya komandasına və həmçinin Ukrayna
klubunda qeyd etməliyik. 3-cü raundda hələ ki müdafiə olunur Elvin, rəqibin hücumlarının qarşısını almağa çalışır. Amma onun üstünlüyü o qədər də 2-ci raunddan sonra aşkar həddə deyildi. Yəni açıq yalnız müdafiə haqqında düşünmək olmaz. Müdafiə olunarkən rəqibi qarşılamaq lazımdır. İki zərbələrlə Vyacheslav Tashkarakova çətinliyə salmaq lazımdır. İndi əli boşa çıxdı Elvinin. Sol əli çəpəki zərbə vurmağa çalışdı rəqibinə, amma alınmadı zərbəsi. Sağ əlini Tashkarakov dəqiq zərbə vurdu. Yox, bu cür əyilmək olmaz. Və üstünlüyü sanki get-gedə rəqibə verməyə başlayır Elvin. 3-cü raundda Azərbaycan boksçusunun yorulduğu nəzərə çarpır və bu vəziyyətdən çıxmaq lazımdır. Rəqibin ardıcıl zərbələri qarşısında dayanma olmaz, hərəkət etmək lazımdır. Artıq raundun sonları da 3-cü raund başa çatmaq üzrədir. Bir qədər gücünü toparlamalıdır Elvin. İndi müdafiə olunarkən çox yaxşı zərbə indirdi rəqibinə. Və 3-cü raund yekunlaşır. Hiss olunur ki, 3-cü raundda artıq Elvin Mamishzada yorulub. Episodların təkrarını izləyirik. 3-cü raundda maraqlı anlar bizə təqdim olunur. Qrafikada problem var, qrafikanı həllik verə bilmirəm. Breykə. Növbəti round başlayacaq, indi 4-cü round və Ukraynalı referi Nikola Karakulov Elvin Mamishzadənin tərinin silinməsini istədi və bundan sonra artıq 4-cü raunda start verildi. İlk döyüşünü keçirir Dünya Boks seriyasında Azərbaycan idmançısı. Hələ ki, pis təsir bağışlanmır. Geridə qalan 3 raunda ərzində heç də pis döyüşmür həm yerlimiz. Və qələ qarşıda 4-cü və 5-ci raundlar da var. İndi müdafiə olunarkən rəqibə yaxşı zərbə indirdi Azərbaycan idmançısı. Tashkarakova ustalıqla qarşılayıb, ona dəqiq zərbələr vurmağa çalışır və görək ki, sona qədər bu cür edə biləcəyim o. Rəqibin zərbələrinə hələ ki, qaça bilir Elvin Mamishzada. Ələ ilə rəqibi tutmamalıdır. İndi referi Karakulov ayırmalıdır boksları. Və yalnız indi ayırdı və Mamishzada bilir ki, ələ ilə rəqibdən tutmaq olmaz. Q
qarşılama lazımdır. Tashkarakov irəli gələn kimi, yəni cəld hərəkətlərlə sağa sola çəkilərək ki, rəqibə dəqiq zərbələr vurmalıdır Azərbaycan idmançısı. Bəs bu cür üsulla o rəqibinə daha çox zərbə vura bilər və beləcə döyüşü xeyrinə başa vura bilər. Görək, hələ ki 4-cü raundda mübarizə davam edir. Əslində Tashkarakov da fikir verirsə, dəqiq zərbə vurmaqda çətinlik çəkir, çünki Elvin Rusiyalı boksçunun dəqiq zərbələr endirməsinə imkanı vermir. Artıq 4-cü raundun son saniyələri də son 10 saniyə 4-cü raundda. Və son saniyələrdə də Azərbaycan idmançısı rəqibinə yaxşı zərbələr vurdu. Və 4-cü raund yekunlaşdı, 4-cü raund başa çatdı. Xüsusən də raundun sonlarında Mamishzadə inamlı döyüşdü, inamlı təsir bağışladı. Epizodların təkrarını izləyirik. Bəli, 5-ci raund başladı. Elvin Mamishzadə, Vyacheslav Tashkarakovla döyüşür. 54 kq çəki dərəcəsində mübarizə aparan boksçumuz Rusiyalı rəqibi ilə döyüşlərdəki hesab döndədir və görə indi 5-ci raunddan çox şey asılıdır. Görə 5-ci raundda Azərbaycan idmançısı necə təsir bağışlayacaq? Sonuncu 50-ci raunddur bu. İndi Tashkarakovun sol əli bir dəqiq zərbəsi qeyd alındı. İlk cəhddə Elvin Mamishzadə rəqibinin zərbəsinə yaxşı yayınmışdı. Ancaq ikinci cəhddə Tashkarakov dəqiq zərbə vura bildi boksçumuza. Hələ ki, rəqibi əli ilə tutdu Elvin Mamishzadə, əlbəttə sonuncu raunddur. Boksçularda yorğunluğun olması təbii qarşılanmalıdır. Və 5-ci raundda Azərbaycan idmançısı riskirə getmək istəmir. Və indi əks zərbəni yaxşı vurdu rəqibinə və daha sonra ustalıqla Vyacheslav Tashkarakovun zərbəsindən yayındı Elvin. Ümumiyyətlə, Elvin olimpiya boksunda da, yəni həvəskar boksda da məhz bu cür döyüş tərzinə üstünlük verirdi. Daim ikinci nömrə kimi çox qarşılaşmalarda işləyirdi və əks hücumlar zamanı daha effektli olur bu boksçunun çıxışı. Biz dəfələrlə izləmişik onu yarışlarda, istər Azərbaycan çempionatlarında, istər beynəlxalq yarışlarda. Sol əllə yenidə yaxşı zərbə, rəqibi sol əllə qarşıladı, çəpəki zərbə indirdi Tashkarakova. İndi yayınmaq lazımdır rəqibin zərbələrinə, qarşılamaq eyni zamanda həm də Tashkarakov irəli gələrkən imkan düşən kimi təbii ki, rəqibə dəqiq zərbə vurma cəhd göstərməlidir Azərbaycan boksçusu. Yerə yıxıldıqdan sonra zərbə indirdi Tashkarakov rəqibinə, əlbəttə bu qadağandır və son saniyələr, 5-ci raundda son saniyələr çox ustalıqla rəqibin zərbələrinə yayındı Mamishzadə. İndi məşqçilər də Elvinə bildirirlər ki, o ringdə sağa sola hərəkət etmələ rəqibin zərbələrinə yayınmalıdır, çünki hesabda öndə idi Elvin
4-cü raunddan sonra və bir qədər sonra rəsmi nəticələr elan olunacaq. Ancaq əminliklə demək olar ki, Azərbaycan boksçusu bu görüşdə qalib gəldi. Məhz texnikası hesabına, məhz döyüşü taktiki cəhətdən düzgün qurmağı hesabına Elvin Mamishzada bu görüşdə Vyacheslav Tashkarakov məğlub etməyi bacardı. Azərbaycan boksçusu dünya boks seriyasında ilk döyüşünü keçirdi. 54 kq çəki dərəcəsində və təbrik edirik biz Elvin Mamishzadəni, amma rəsmi nəticələr elan olmalı. İndi supervizor nəticələri gecənin aparıcısına təqdim edir və biz nəticələri biləcəyik. Beləlik, Elvin Mamishzada bu döyüşdə qalib gəlir. Hər üç hakim səhv etməmsə Elvin Mamishzadəni üstünlük verdi. Onun qələbəsini qeydə aldı və Azərbaycan boksçusu mümkün.